Xəbər verdiyimiz kimi Yalçın Rəfiyev və Samir Şərifov Xarici İşlər Nazirinin müavini təyin edilib. Muğan TV mətbuat aza istinadən xəbər verir ki, Samir Şərifov bundan əvvəl Xarici İşlər Nazirində idarə rəisi vəzifəsində çalışıb. Yalçın Rəfiyev isə 2007-2015-ci il dövlət proqramının məzunudur. O magistratura pilləsini Avstriyada yerləşən Beynəlxalq Antikorrupsiya Akademiyasında korrupsiyaya qarşı mübarizə ixtisası üzrə bitirib. Rəfiyev bu təyinata dək Xarici İşlər Nazirinin Beynəlxalq Təhlükəsizlik İdarəsinin rəisi olub. Bundan əvvəl isə Azərbaycanın Cenevrədə yerləşən beynəlxalq təşkilatlar yanında daimi nümayəndəliyinin birinci katibi olub. 2021-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə ona ikinci dərəcəli fövqəladə və səlahiyyətli elçi rütbəsi verilib. Qeyd edək ki, bununla Xarici İşlər Nazirinin müavinlərinin sayı 6-ya çatıb. Bundan əvvəl isə bu vəzifədə 4 müavin Mahmud Quliyev, Araz Əzimov, Fariz Rızayev, Elnur Məmmədov fəaliyyət göstərib. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.